Ne deputatımızın yüzünü, ne icra hakimimizin, ne su idarəsinin heç birinin yüzünü görmedi. Hamınız deyirsiniz ki, əlini uyu gündə, 5 dəfədən əlini uyu. Ondan ispit də, nəyinə eləyim, su tapıram yüzümü yumağa. Yedirsiniz ya, niye siz gelmişsiniz ya bura? Ay yedirsiniz. Yarı Azərbaycan vətəndaşdır, xaricdən gəlmə vətəndaşdır. Bura vətəndaş olsa bizə də baxalım. Əsr xəstəliyi yaradan bizim su idarələrdir, su nazirliklərdir, icra hakimlərdir, deputatlarımızdır. Xahiş edirəm, qabasın xahiş edirəm, sonra dünyanı dağıdacam. Su gəlsin bura, və salam qutardı getdi. Binəqədi rayon sakinləri susuzluqdan şikayətlənir. Öz ciblərinin pulları ilə su xətti çəkdirsələr də yenə də suyun verilməməsini deyən sakinlər deputatlarının üzünü görmədiklərini, onların problemləri ilə maraqlanmamasından da gileylənirlər. Hər yerə su çəkilir. Bizim kütüyə nə yol çəkildi, nə su çəkildi, nə kanalizasiya düzəldi, nə deputatımızın üzünü, nə icra hakimimizin, nə su idarəsinin heç birinin üzünü görmədi. Öz cəmimizdən pul qoyub su çəkmişik, onu da vermirlər bizə. Susuz qalmışıq. Susuz qalmışıq. 18 ildir burada yaşayıram. Qonşulardan bu suyum yoxdur. Gedim qoşdum su alam. Gedirəm başqa yerdən, tükandan su alıb gətirəm, onu işlədirəm. Mən yuyunmalıyam, yoxsa ağac su arımalı, yoxsa içməliyəm. Mən yoxsa vətəndaş deyiləm, qaçqın adamam. Qoca arvadam, xəstəyəm. Niyə mən mülhaz eləmirlər mən? Bir bölü külfət hamısı susatdan, tükandan su arımalı adam dolanar onunla. Niyə biz xaricdən gəlmişik? Bizim xaric edin, bizə su çəksinlər. Asfalt çəkildi, bizə çəkilmədi. Kanalizasiyanı anlattılar, pulu yedilər, çəkmədilər. Asfaltı yedilər, kim pul verdi ona çəkdilər, bizə çəkmədilər. Xaric edirəm, qabasın xaric edirəm, sonra dünyanı dağıdacam. Su çəksin bura, vəssalam qutardı getdi. Eşitdi, vəssalam. Əsr xəstəliyi yaradan bizim su idarələrdir, su nazirliklərdir, icra hakimlərdir, deputatlarımızdır. Merimizdir. Ona görə ki, bizi nəzərə alan, baxan yoxdur. Bu boyda prezident pul ayırıb. Suya, qaza, şıxa, yola, kanalizasiya. Binəqədinin yarı çəkilir, yarı yox. Yarı Azərbaycan vətəndaşdır, xaricdən gəlmə vətəndaşdır. Bura vətəndaş olsa, bizə də baxarlar. Kim dinləyirsidir, əyəxlidir? Yeriyə bilir, çolaq dəl mənim kimi, hər yerə gedir, şikayət edir. Bilir, mənim heç yeri, heç yerim xəstəyəm, 4 ilin xəstəsiyəm mən, su tapmıram mən üzümə gəl. Bana deyirsiniz ki, hamınız deyirsiniz ki, əlini uyu gündə, 5 dəfədən əlini uyu, ondan ispit də, nəyinə eləyim, su tapmıram üzümü yumağa. Əlbəttə mən xəstəlik olacam da. Əl yumağa öl gəzim bizə, belə gəzim. Belə şey olar. Yedirsiniz ya, niyə siz gəlmirsiniz ya bura? Ay yedirsiniz. Yəni, su çəkirlər, bizə su vermirlər. Asfalt çəkildi, alt məhlə yığıldı, puldan zaddan yığıldı, çəkirir. Mənim pulum yoxdur, benzən adamım. Bunlardan verir mən suyu çəkirir. Nə qədər tükandan gel su alıb içmək olar. Suyu aldım, tükandan içdim. Və siz əllərimi nəyə yiyinlər? Gündə 10 dəfə sabınlığı əlini, nəyə yiyinlər?